Qəbələnin iç kəndində bayram yaşanır. Udilərin mədəniyyət günü qeyd edilir. Məkan kimi buranın seçilməsi də təsadüfi deyil. Çünki dünyada sayıları təxminən 10 min nəfər olan udilər kompakt halda yalnız bu kənddə yaşayırlar. Ona görə də bütün udilər Azərbaycanı özlərinə vətən sayırlar. Biz Rusiyadakı Azərbaycan icması ilə birgə çıxış edərək Azərbaycanın tarixini və əldə etdiyi uğurları hamıya çatdırırıq. Çünki udilər dünyanın harasında yaşamalarından asılı olmayaraq yalnız Azərbaycanı vətən bilirlər. Bu dəfə də Udi Mədəniyyət günündə iştirak etməyə müxtəlif ölkələrdən necə nümayəndələr gəlib. Əslən o uzdan olan, amma 30 ildir Moskvada yaşayan Nuxar Miskayev də kəndin qonaqları arasındadır. Dünyanın harasında olsaq da ildə bir dəfə doğma elimizə, obamıza mütləq vaxt ayırırıq. Tarixən belə alınıb ki, həmən vaxt iyul ayının ortalarına təsadüf edib. Əsas məqsədlərdən biri də budur ki, öz övladlarımıza doğma elə, obaya sevgini aşılayırıq. Qoy bu bağlılıq davam etsin. Bu bağlılığın kökü isə qədimlərə gedir. Udilər indiki Azərbaycan ərazisində mövcud olan Qafqaz Albaniyasında yaşayan əsas tayfalardan biri olub. Xristiandılar. Udilərin xaçları üzüm yarpağıdır. Və bu üzüm yarpağı bizə bugün göstərir ki, bu torpaqda, hələ bax bu ocaq məkanda, bugün Udilərin mədəniyyət günündə bu ocaq məkanda min illərlə olan üzümlərin daşı var. O daş bizə bu tarixi göstərir. Udilər Nicdə öz dillərini öyrənib, bu dildə təhsil ala bilirlər. Eləcə də mədəni irslərini qoruyur və inkişaf etdirirlər. Mədəniyyət günündə də bunu nümayiş etdirdilər. Udilərin mədəniyyət günündə azərbaycanlılar da iştirak edirlər. Marat Tagizadə dostunu təbrik etməyə Gəncədən gəlib. Bütün təşkilatçıların hamısına mən öz ürəyimdən gələn minnətdarlığımı bildirirəm ki, belə bir gözəl bir səviyyədə bu ənənə bayramlarını keçirirlər. Harda yaşamaqlarından asılı olmayaraq, hər ilin iyul ayının 20-si bu bayramla əlaqədar, bunlar ocağa yığılırlar. Bayram tədbirləri Alban Udi Ocağı mərkəzində davam edir. Buradakı muzeydə eləcə də açıq səma altında udilərin qədim məişət və təsərrüfat alətləri, adət ənənələr nümayiş olunur. Tədbirlər sırasında vaxtı ilə sosialist əməyi qəhrəmanı adını alan 3 nəfər Niç sakininin büstlərinin də açılışı oldu.